DNT texnologiyasının tətbiq sahələri hansılardır? Beləliklə ilk olaraq tibb sahəsinə baxaq. Bəs bu sahədə hansı DNT texnologiyaları tətbiq edilir? Rekombinant DNT texnologiyası ilk vaxtlar insulin və böyümə hormonu yaratmaq üçün istifadə edilirdi. Yəni rekombinant DNT texnologiyasından qabaq İnsulin və böyümə hormonu istehsal etmək həqiqətən də mürəkkəb proses idi. Onu əldə etmək üçün əvvəlcə o digər insandan izolyasiya edilməli, təmizlənməli və digər xəstələrə verilməli idi. Ancaq sadəcə rekombinant DNT sayəsində bu zülalları sadəcə Escherichia coli-də yetişdirmək olur. Onları Escherichia coli bakteriyası mədəniyyətində yetişdirə bilərsiniz. Bu, tibbin tətbiqini həqiqətən dəyişdirdi və bir çox insana kömək etdi. DNT texnologiyasının başqa bir tətbiq sahəsi peyvəndlərdir. Bir müddət əvvəl peyvəndlər əvvəlcə xəstəliyin denaturasiyası yolu ilə, sonradan isə virusun təsiri zəiflədildikdən sonra insana vurulurdu. Və ümid edilirdi ki, xəstələrin immun sistemi zəiflədilmiş virusa qarşı müqavimət göstərə biləcək. Yəni, gələcəkdə onlar yenidən bu xəstəliyə yoluxsalar, ən azından virusa qarşı immun sistemi müqavimət göstərəcəkdir. Onun da mənfi cəhəti bu idi ki, vurduğunuz virus kifayət qədər zəifləmədiyinə görə xəstə həmin xəstəliyi yenidən yoluxa bilərdi. Beləliklə, DNT texnologiyası sayəsində istifadə ediləcək virusun xarici qatı tamamilə dəyişdirilir. Beləliklə, bu üsul daha ucuzdur və xəstəliyə yoluxma riski çox azdır. Yəni, daha təhlükəsiz və qiymət baxımından ucuz olmaqla bərabər xəstəliyə qarşı daha güclü immunitet formalaşdırır. Hepatit B, herpes, malariya xəstəliyinə qarşı yaradılmış bəzi vaksinlər rekombinant DNT texnologiyası vasitəsilə istehsal edilir. Bunlar rekombinant DNT-nin tibbdə istifadə edilən bəzi tətbiqləri idi. DNT texnologiyasının digər möhtəşəm tətbiq sahəsi isə cinayətlərin üstünün açılması üçün məhkəmə ekspertizalarıdır. Beləliklə, genom kimi bilinən, kodlaşdırılmayan bəzi hissələr var və bu hissələr əslində məhkəmə tibb ekspertizasına müəyyən fərdləri tanımalarına kömək edir. Beləliklə, qısa tandem təkrarları, yəni GTT-lərə baxa bilərlər və bunlar da əsasən 2 və 6 əsas cüt uzunluğunda olan qısa DNT ardıcıllıqlarıdır və normalda həqiqətən çoxlu miqdarda olurlar. Həqiqətən onlar yüksək miqdarda və müxtəlif fərdlər arasında fərqli dərəcədə tapılan qısa təkrarlardır. Bu qısa müddətli təkrarlamaları əslində sıralasalar, alınan DNT nümunəsi ilə həmin şəxsləri müəyyən edə bilərlər. Mitoxondrial DNT-dən də yararlana bilərlər. Yəni, mitoxondrial DNT anadan keçir və onlar bir hüceyrə daxilində çoxlu sayda olurlar. Hətta çox cüzi miqdarda dəlil olsa belə, məhkəmə tibbi ekspertizası potensial şübhəlini müəyyənləşdirmək üçün mitoxondrial DNT-dən istifadə edə bilərlər. Məhkəmə ekspertizasında istifadə edilən digər texnologiya Y-xromosom yaxud YGTT analizidir və bu zaman Y-xromosomundakı qısa tandem təkrarları analiz edilir. Yəni, DNT texnologiyası sayəsində alimlər müxtəlif cinayətdə əli olan şəxsləri DNT nümunələrinə əsasən müəyyən edirlər. Kənd təsərrüfatı da rekombinant DNT texnologiyasından faydalanan başqa bir sahədir. Məsələn, alimlər həşəratlara və herbisitlərə qarşı müqaviməti olan məhsul istehsal edirlər. Hətta məhsulun yetişməsini gecikdirməklə firmadan marketə daşıyarkən təzə qalmasına səbəb olurlar. Bunu etməklə, yəni daha çox məhsul istehsal etməklə artan əhalini qida ilə təmin edirlər. Həm də bu, iqtisadiyyata da kömək edir. Çünki o zaman bütün məhsullarını yetişdirən fermerlərin təsərrüfatları bir növ bakteriya və ya virusa yoluxub məhv olsa, fermer həmin mövsüm üçün maaş almayacaq. Buna görə də məhsulun genetik olaraq modifikasiya edilməsi ilə müəyyən şeylərə qarşı dayanıqlı məhsullar yetişdirə, satıb fərdləri qidalandıra bilərlər.